İstifadə müddəti bitən əşyaların yeri çox vaxt turlantı qabları olur. Amma onlara ikinci nəfəs verməklə həm ətraf mühiti qorunmuş olar, həm də əşyalar yenidən istifadəyə qayıdır. Ekoloq alim Telman Zeynalov turlantılardan yeni əşyalar düzəldir. Onun sözlərinə görə turlantıların çox hissəsi yandırılır ki, bu da havanın çirklənməsinə yol açır. Professor bir sıra turlantılardan məişətdə lazımlı yeni əşyalar düzəldilməyin mümkün olduğunu deyir. Çöplərdəndir. Təmiz yuyuram bunları xlorla, qurudurum, ondan sonra bu da yığıram. Adicə meyvə qabıdır. Ehtiyac yoxdur xaricdən gətirdirməyə. Meyvə qabıdır. Öz turlantılarımıza meyvə qabısı, üzr istəyirəm, mən bunları qoysam buna ən azı 50 manat pul verəcəklər. İstəyirsiniz buradan aşağıdan lazım olan elektrik şəbəkləri quram, havadan götürəm, enerjini yandıram, cürbəcür rənglərlə. O da mənim əlimdən gəlir. Telman Zeynalovun sözlərinə görə çox vaxt lazımsız bilib tulladığımız əşyalardan məişətdə istifadə etmək üçün çox sadə qab düzəltmək olar. 2 litr yarımlıq plastik su qabı da dövlət satır. Mən onu qaşıqla, çöplərlə eləmişəm, laqlamışam. Acizə qaşıqlardır, xırda qaşıqlardır, plastik qaşıqlardan eləmişəm gül şeylə. Bu da onun dibidir. Bu da görürsünüz, kırışqadır, onun ağzıdır. Yapışdırmışam, eləmişəm. Gülbü qoy bura. Nə çürmür, eləmir. 100 illərlə bu təbiətdə çürmür. Nə istifadə eləməyəm bunu? Professor deyir ki, turlantılardan düzəldilən ən müxtəlif əşyaları satmaqla pul da qazanmaq olar. Onun düzəltdiyi əşyalar yerli sərgilərdə nümayiş olunur. Hələlik, əl işlərini hədiyə edən ekoloq onların satışının həyata keçirilmədiyini bildirib. Vüqar Qurbanoğlu, Şakir Qurbanov, Əfqan Polatlı, Azərtac.